Həm yasaların qurutma avadanlıqlarını təqdim edilməsi deməkdir. Deməli, iki növdə var. Metal örtüşlü, plastik örtüşlü. Meyvə doğrama avadanlıqlarımızdır. Təzə gəlirdik. Avtomat işləyən, yarım avtomat var əllə. Vakıf paketləmə avadanlıqlarıdır. Meyvə qurutma avadanlıqlarımız hazırda başlayır 5 listədən. 5, 7, bunlar əllə idarə etmədi. 8 listimiz var, belə sensor idarə etməklə. Bu, hazırda əllə gördüyümüz vakum paketləmə avadanlığıdır. Yəni, meyvə quruyandan sonra siz bunu vakum paketləmə vuruş satışa çıxarda bilərsiniz və yaxud da evdə saxlaya bilərsiniz. Əsas meyvə qurutlama avadanlığımız metal korpusludur, dəmir örtüşlü. Hazırda gördüyünüz avadanlıq 24 listlidir. 24 list mühəzmi var. Hər bir avadanlığımızın üzərində çıxatçası istifadə qaydası verilir. Meyvələrin qurutma müddəti və s. Zetkalarını gördüyünüz kimi hamısı metaldandır. İdarə etmə sistemi tam sensordur, avtomat idarə etmə sistemidir. Vaxtı da təyin eləmək olur, temperatur da təyin eləmək olur. Temperatur, deməli, 30-90 dərəcə arasında bu avadanlıqda ət, balıq, meyvə, tərəvəz və s. məhsulları qurutmaq olur. İkinci avadanlıqlarımız məişət üçün. Bu avadanlıqlarımız da 70 dərəcə temperatura qədər hər şeyi qurda bilərsiniz burada da yenə. Əsasən meyvə tərəvəz qurutmasında istifadə olunur. Eyni ilə bunların da kitabçalar üzərində var. Bunlar isə meyvə doğrama avadanlıqlarımızdır. Deməli, meyvə avadanlıqları iki cür var dedim. Yəni, meyvələr bu hissədə qoyulur, əllə fırlanıb, doğranılır əl vasitəsilə. Bir də var belə, avtomat. Yəni, meyvə qoyulur bu hissədə, knopkasını rəhmət olmasa bunlar. Meyvə qurulur bu hissədə, knopka basılır, başlayır doğranmağa, meyvə də buradan gəlir. Yenə eyni fokuslardır, eyni formadır. Sadəcə bu avtomatikdir, bu əllə olanıdır. Digər böyük həzmi avadanlıqlar da gəstirirsə, sifariş verə bilərsiniz. Yəni sənayi istehsalı üçün. İstehsal gözü 100 kilo, 500 kilo, 100 ton saat həzmində. Açar tərsim sıfırdan layihələşdirib qura bilərsiniz, təsəvvür edin.